dedim da şeker olandan sonra onları bacarmadık. Şeker koymadı. Ne sayıldı şekersiz? 18 ildi. Günde 4 defa insülin buğrama yok. Günde 4 defa? Günde 4 defa insülin buğra. Başa düşen yok da bu. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Şəkidə yaşayan Ulduz Tağıyeva şəkər xəstəsidir. Neçə illərdir ki, bu xəstəlikdən əziyyət çəkir və buna görə də xəstəxanadan insulin alır. 10 ildəki xəstəliyinə görə təqaüd alan Ulduz xanım bu il keçirilən komissiya nəticəsində təqaüdünün kəsildiyini qeyd edir. Rayon xəstəxanasının komissiya sədri Şəhəllə xanım isə ona kimə şikayət edirsən et deyib. Bu təqaüdlə dolanan vətəndaş heç bir gəlirinin olmadığını, işıq və qaz pulunu verə bilmədiyini, yeməyinin isə qonşular tərəfindən verildiyini bildirir. Bu cür yaşaya bilməyəcəyini deyə müsahibimiz imkanlı şəxslərdən kömək istəyir. Tağıyeva Ulduz Tağı qızı, Şəki rayon sakiniyəm. 60 yaşım var. 18 ildir şəkər xəstəliyinlə əziyyət çəkirəm. İnsulin vururam. Gündə 4 dəfə. On ildə 50 alıram ben. 10 ildə. Şəkərdən 10 ildə 50-yə çıxmışam. 10 ildə alıram. Axırıncı dəfə 25 noyabrda gedəndə Şəki rayon xəstəxanasının komissiyanın sədri Şəlalə Bayramova mən əlilliyimi kəsti, düşmür, dedi. İndi nə yiyib, nə yiyib? Bu əlliyiniz də kəsildi. Heç nə. Oktyabrın 18-dən də evdə otururam, heç nə. Heç nəyim yoxdur. Qonşu baxınma, sağlamlıq bitirmişəm. İşləyə bilmirəm, yeriyə bilmirəm. Gözümlə operasiya olunmuşam, dalağım yoxdur. Sağ gözümlə də olması yem, imkanım yoxdur, heç kimim yoxdur. Xanım, nəyə əsasən, nəyə əsas götürüb kəsiblərsən pensiyanı? Düşmür deyir, düşmür. Niyə düşmür? Ayaqlarım yerimir, zorla yeriyirəm. Mən ömrü boyu işləmişəm. Özümə yaxşı müalicələr elətdirmişəm. Amma indi bacarmıram, yoxdur, imkanım yoxdur. Oktyabrdan mən evdəyəm. İş yox, güc yox, virus bir yandan. Bütün dünyanı yatırır da öz bilirsiniz. Vəziyyət ağırdır. Dekabr ayında getdim ki, bəlkə kəsməzlər virusa görə mənim pulumu. Bankamata saldım kartı, bir maaş çıxmadı. Bununla bağlı haralara getdiniz ki, mən müraciət elədim? Şəlalə Bayramova ayağına getdim neçə dəfə. Dedi ki, düşmür, dedi sağa. Hər istəyirsən də get, heç kimlə də qorxum yoxdur mən. Mailə dedi, və salam qayıdıb çıxıb gəldim mən də. İcraya məktub yazdım, bir məktubu. Nə bilim, ora bura yazmışam adiyyatı qurumlara. İçisindən cavab gəlib, içisindən ərə gəlməyib, təzə vermişəm. İkinci kirənin yazdığımı təzə vermişəm. İndi görək, onlardan nə vaxt cavab gəlir. Yəni, deyirəm, mənə vəziyyətim ağırdır, maddi, mənəvicə. İşıqımı kəsirlər, qazımı kəsirlər. Qonlarınızdan kim var? Heç kimim yoxdur mənim. Heşimim yoxdur mənə, heşimim. Özüm öpdəyəcəm. Pensiya alırsınız ümumiyyətlə? Yox, 130 manat o idi da, vəssalam. Şəkərdən aldığım pul almıram mən pensiya. 60 yaşım var elə. Bilməm, 2 ildən, 3 ildən deyə olasıdır deyə pensiya. Mən iki nə yiyim, mən yeriyə bilmirəm, gəzə bilmirəm, gedə bilmirəm, gələ bilmirəm. Ayaqlarım yerimir. Necə dəfə yıxılmışam. Mən nağarmalıyam, nə eləməliyəm, oğurluq eləyim mən gedim, nağarım. Heç olmasın, onunla da olsa pulu verirdim də, işıq pulunu, qaz pulunu. İşıqçıya yalvaram, kəsməyim, nə olar ki?
Görək nə qaram, nə tər edirəm, hardan tapıram. Evimin qavqacağını satıram. 10 manatlıq şey mən 2 manata satıram. Onu da yarısını verə bilmişəm. İşıq pulunu, qaz pulunu. Hamısını bir döv verə bilmirəm. Üst-üstə yığılır aydan aya. Bəs ərzaq yeməyi necə təşkil? Qonşu verir, qonşu baxırma. Yeməyi o verir? Bəli. Ziyadım ağır, çox ağırdı. Mən malicə olmalıyım, oğluna bilmirəm. Ay qardaş, oğluna bilmirəm malicə. Bir ay ötür, ikinci ayda mən malicə olmalıyım, oğluna bilmirəm. İmkanım yoxdur mənə malicəyə. Bəs istəyiniz nədir hazırda? Mən heç nə, mən istəyirəm ki, mənə əlilliyimi bərpa eləsinlər. Mən onunla dolanıram. Başqa mənə yolum yoxdur. Edersiniz. Eliyerim, ne karım bəs, əlacım yok da yok. Bir alaqa nömrəsi verin ama. Ha? Telefon nömrəsi verin, sizi necə tapsınlar? 55-055-271-54-98. Maddi cəhətdən də vəziyyətim ağırdı, mənəvi cəhətdən də vəziyyətim ağırdı. Malicələrim olunmasa olmur mən. Bir ay ötüb, bir ayda mən malicə elətdirmişəm, indi yoxdur imkanım. Vəziyyətim ağırdı, hardan aldım, pul istəyir, ay oğul. 130 manat heç olmasa kommunal ödəydim, qalanda çörək pulum olurdu, onu da kəsdilər. 31-ci rayon, Məmməd Emin Rəsulzadə küçəsi, bina 178, ev 37. Mahfuzu duradı. Biz isə öz növbəmizdə komissiyanın sədri Şəlali xanımın fikrini almaq üçün dəfələrlə ona zəng etsək də telefonlarımıza cavab vermədi. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini dərc etməyə isə hazırıq.